Davam edirik dostlar. Yeni xəbərlərimiz gəlir və gəlməkdə davam edir. Gün ərzində daha nələr baş verəcək, o haqda sizi məlumatlandıracaq. Ona qədər isə deyirəm, gəlin görək dünyada və Azərbaycanda özəlliklə bugünə nələr baş verir. Bu haqda Könül İbrahim artıq sosial media otağında bizi gözləyir. Əlbəttə ki, yeni müsahibə saytının əməkdaşı bizimlə bərabərdir. Könül, sabahın xeyir. Nə verəcəksən bizə? Yeniliklərlə bağlı nələr olacaq? Ona qədər nəzərinizə çatdırım ki, dostlar, unutmursunuz ki, sosial medialarla bağlı olan ən hansı son yeniliklər varsa, o son yenilikləri elə həftə içi 7 gün bizi Günaydın Azərbaycanı izləməklə 08:30-dan düz 12:00-a qədər, bax bu radələrə qədər hər hansı bir yeniliyi əldə etmək istəyirsinizsə, bizi izləyirsiniz, bizdən məlumatları alırsınız və ətraflı məlumatları alar-almaz da rahatlıqla siz nə edirsiniz, sosial media hesablarından da əlavə edirsə, bizi izləyin, ətraflı məlumatı sizə verək və məlumatı da verən zaman nəzərinizə çatdırım ki, sizinki dostlar, bizim bir dəyərli dostlarımız da var ki, bu dostlar siyasında mən dərin təşəkkürümü bildirmək istəyirəm bizi bütün izləyən və eyni zamanda bizimlə bərabər olan dostlara ki, hal-hazırda canlı yayımda həm bizi izləyirlər, həm də eyni zamanda bizimlə də bərabər olurlar. Nə yalan deyəcəm, hərdən əməkdaşlarımı görən və gülməyim tutur olaraq, dostlar, hal-hazırda görürsünüz ki, planı dəyişmişəm, rahatlıqla mikrofonu gətirib verə bilərsiniz. Nəyə görə kameranı görən zaman bizdə həyəcan, stres bürüyür, bilmirəm. Yəni, rahatlıqla canlı yayım da ola bilər, Könül mikrofonu unudublar sənə verməyə. Amma bir dənə mikrofonu verincə, səhərdən siz burada görmüş olardınız, tək ki, kamera arxasında redaktorum yerdən uzanır, əlini belə uzadır və düşünür ki, oradan bura Superman olur, əllə və reyzin kimi uzanacaq və mikrofon gəlib çatacaq, Könülü çatmayacaq, dostlar. Rahatlıqla gəlib keç. Əslində, nə deyək, qulağıma da deyir ki, sənə redaktorum belə Superman olmalıdır, düzdür, Mətan xan, təşəkkür edəm, səhərdən mənə güldürdünüz, amma nə edək, efirimizi davam edirik, Könülü. De görək, inşallah gələn xəbərlər də bizim üzümüzü güldürəcək, yoxsa? İndi açılıb, hələ o qədər də çox məlumat yoxdur. İlkin məlumat isə bu Müdafiə Nazirliyin paylaşdığı məlumatdır ki, ermənilər yenə ateşkəsi pozub. Belə, yəni, axır vaxtlar gündəmimiz bir də Türkiyədir, zəlzələdir. Yəni, öz həm vətən müharibəsi, həm qardaş ölkədəki zəlzələ, faciə, yəni ikisi bir-birinə qarışıb. Yəni, onlara da başsağlığı deyək, xəstələri tez sağalsın deyək. Və eyni zamanda dünən bir xəbər oxudum, əslində, biraz kövrəldim. Bizim ictimai televiziyamızın aparıcısı göz yaşlarına bürünən xəbərləri, alınan torpaqlanan xəbərini qaytaran Jalənin bəli, anası dünyasını dəyişib. Çox gözəl bir ifadə də yazılmışdı. Həqiqətən də əvvəl çox sevinirdi ki, xanımın bax sözlərini Ərcəb Ərtorxan da onu paylaşırdı, gözəl onu vəsf edirdi. Qız elə bir ki, birdən-birə gözə gəldi, bilmədim, nə oldu? İndi də yazıb ki, axı söz vermişdin, səni Şuşaya aparacam, anası üçün qeyd eləmişdi. Anası dünyasını dəyişdi, Allah rəhmət eləsin, Jalə, sənə də arzulayıram ki, yalnız bundan sonra son qəmbiz olsun, inşallah o gün olsun Şuşamız qayıtsın və ən azı ananla bərabər də gedə bilməsən, ananın ruhu ilə bərabər gedib Şuşanızı gəzəsiz, Şuşanızda olasız. Çox arzulayıram bunu və çox istəyirəm Jalənə də, çox gözəl bir, yaradıcı bir qızdır. Eyni zamanda ictimaiyyədə keçən zaman sevinmişdim onun üçün. İnşallah təki xoş xəbərlər gəlsin. Davam edirik və eyni zamanda hal-hazırda bəzi xəbərlər var ki, cəhbəyə bax dediyi son məlumatları dedi. Daha sonra bir xəbər də var idi ki, separatçıların prezident administrasiyası Ermənistana köçmüşdü. Bax, bu ilə bağlı məlumatlar dünəndən yayılırdı. Bu bizim üçün də bəzən xoş, bəzən isə deyək, biraz da daha çox qururlu. Və dünən bir söz... Digər bir xəbər də var idi ki, Dilgə Məskərova Şəhbaz Quliyevi Şuşadan artıq Ermənistana aparıblar bizim əsirləri. Əsləm. Biz onu neçə ildir ki, gözləyirik ki, onları bizə qaytarsınlar, amma ermənilər israrla onları bizə qaytarmaq istəmirlər. Dünəndəki son məlumat oldu ki, onları Şuşadan aparıblar. Ay, nə gözəl. İndi isə Saratel xanım bizimlə telefon xəttindədir, bizim izləyicimizdir və hal-hazırda qeyd edir ki, nəvəsi sərf etmirəmsə, hərbidədir bu dəqiqə, cəbhədədir. Saratel xanım, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, xanım, hər vaxtınız xeyir. Bir bağlaca səsinizi ucadan danışsaq, biz sizi biraz çox zəif eşidirik. Şirə xanım, sizsiniz mi? Eşitmədik siz, Saratel xanım. Alo, alo. Bəli, bəli, necəsiz Saratel xanım? Çox sağ olun, Şirə xanım, çox sağ olun, sizə təşəkkür edirəm. Mən xaricim nənəsiyəm, efirdə gördüm sizi. Təşəkkürümü bildirim sizə. Çox sağ olun, çox sağ olun. Verişinizə görə. Saratel xanım, siz bizə hardan yığmısınız? Bakıdan yoxsansa bir regionlarımızdan, bölgələrimizdən? Bu tabi hal-hazırda İspeysə baxıram, İspeysdən yığdım ki, Firə xanım danışır orada. Yox, bildim, haradan bizə zəng vurmuşsunuz? Bakıdan yığmışsınız, yoxsa? Farizin nənəsiyə, Məşbəro Farizin. Can, Farizin nə, Tovuzdan yığmışsınız bizə, Tovuzdan, mən bildim. Tovuzdan Ömərin nənəsi.
Mən buradan səs rejissorumuzdan artıq da xahiş edirəm. Səsi biraz verin studiyaya, çünki telefonun zənginin səsini eşitmirik və xanımın səsini çox zəif eşidirəm. Mən bir balaca səsi artırın zəhmət olmasa ki, mən xanımın səsini yaxşı eşidə bilim. Saritel xanım, izləyicilərin də nəzərinə çatdırım. Hətta sujetimiz hazırdırsa, Mətanət xanım birazdan onu da verər. Saritel xanım, Fariz, biz bir əskər çəki paylaşmışdım. Əskər qeyd eləmişdi ki, mən 16 aydır ki, hərbiyə gəlmişəm və qalmışam hərbidə. Daha sonra müharibə başlayıb deyənə qalmışam. 1 yaşında evladı oldu, oktyabrın 27-si sərf etmirəmsə. Düzdür mü, Sərcəli xanım? Bəli, bəli. Bəli, 27-si oldu. Sağ olun, Zira xanım. Təşəkkür edirəm sizə. Can. Və o xanım biz də getdi, həmin o sağ olsun bizi izləyən də buradan kargo, şah kargonun da rəhbərliyinə təşəkkür edirəm. Hədiyələr bizə verdi ki, aparın o balaca balanı təbrik edin, bir yaşını təbrik edin, atasının hərbidən olan deyil, əmanətini ona çatdırın. Mən təşəkkür edirəm, ay Sarıtel xanım. Balaca bizim Ömərimiz necədir? Çox sağ olun, çox sağ olun, yaxşıdır, çox sağ olun. Minnətdarıq sizə, çox sağ olun. Mən sizə təşəkkür edirəm, çox sağ olun ki, bax, izləyirsiniz bizi. Bu dəqiqə Tovuzda əhval ruhiyyə necədir? Bu müharibə şəraitində yaşasa? Yaxşıdır, Allaha şükürlər olsun, hələ ki, yaxşıdır. Amin. Farizdən xəbər var mı? Danışa bilirsiniz mi Farizlə? Var Farizdən xəbər. Bizə Beyləqanda da onun mədəsi ağrıyırdı buradakiyəndən. İndi mədəsi ağrıyır, belə bir Beyləqanda qoşqidaldadır. Onu bir baxki nəzərdən dəyişdirmək olar mı, biraz qoşqidalda yatsın? Can, inşallah. Allah təqisə ömür versin. İnşallah nəvənizin, nəticənizin və bu xanımımız Farizin nənəsidir. İndi nəticəsi də var. Maşallah. Allah sizə ömür versin. Təbrik edirik. Gözünüz aydın deyirik. İnşallah Fariz də sağ-salamat. Sağ-salamat. Ailəsinin övladının yanına dönər. İnşallah o da dönər və biz də istəməli izləyicilərimizin də nəzərinə çatdıraq və eyni zamanda gəlin elə Sərtəli xanım sizinlə bərabər sizin rayona, sizin kəndinə Tovuza gələn sizin rayonunuza Əlibəyli kəndi idi sərf etmirəmsə. Kəndinizə gələn zaman bax balaca Ömərimizi təbrik etdiyimiz anı da bir daha sizin nəzərinizə çatdıraq. Və o ad günü ilə bağlı isə olan məqamı o qədər gözəl, o qədər xoş idi ki, o qədər mən yəni gözləyirəm, dəyərli redaktorum siz o sujeti tapın, narahat olmayın. Həmən bir balaca deyilə rahat bu haqda məlumat verim, siz məlumatı tapın. Çünki heç bir bu dəqiqə klipi izləməyin zamanı deyil. Hal-hazırda bax həmin o doğum gününün, o doğum günü ilə bağlı olan özəl görüntülərin izlənilməsinin məqamıdır ki, bizim rayona getdik, kəndə getdik. Ən çox bizə nəyi çox bəyəndim? Kənddəki ola, hətta mənə dedilər, gələndə dedilər ki, ayda bir yarım saat tez gəlmiş olsaydı, burada bu dəqiqə bir izdiham, bir coşku görərdiniz ki, deyirəm, nəyə görə? Deyir, adi insanlar, yəni əskərlər gedən zaman insanlar çıxırdı küçələrə, onları alqışlayırdı, onlara xoş sözlər deyirdi, adi əskər görəndə hər kəs onları bağrına basırdı. Əlbəli, mən özümdə anam da Əlbəli kəndindəndir. Ay, nə gözəl. Yəni, orada daim onlar ermənilərlə mübarizə aparıblar, yəni onlar artıq öyrəşiblər, yəni mənim yadımda o var ki, biz çox nadir hallarda mama biz Əlbəyli aparırdı ki, birdən nəsə olar. Amma o səslər hələ qulağımdadır ki, ermənilər atırdı. Amma heç kəsin demək olar ki, vecinə deyil. Hər kəs öz həyatına davam edir. Bizim əməkdaşlar da oradan sujetlər hazırlamışdılar və atırlar və xanım cücələrə yem verir. Yəni, artıq onlar öyrəşiblər. Hətta yadımda ki, balaca körpə uşaq var idi orada, bir 5-6 yaşında. Deyirəm ki, sən atəşə atıq. Atəyərlər, deyir, xala deyir, atəyərlər. Yəni, o cür şirin danışılır, o cür gözəldir, ləhçin. O qədər insana xoş gəlir ki, hətta deyir, atmayanda qəribə gətlə Tovuzdan bir sözü var idi ki, soruşdum ki, yəni, sosial mezələ belə bir paylaşım olmuşdu ki, deyir, Tovuzda qardaş-qardaşa torpaq verməz, erməni heç vaxt verməyə. Səni soruşdum ki, bu bir həqiqətdir, dedilər, bəli, bu bir həqiqətdir. Qardaş-qardaşa deyir, torpağın qırmadığı təqdir. Biz erməniyidir torpaq verəni. Yəni, hər nə baş versə də Tovuzdakı yaşayan Tovuzların heç biri öz evlərini, öz yurtlarını qoyub qaçmazlar. Hamısı da evində, hamısı da eşiyində, hətta evlərinə qəlpə düşənlər də olub, evlərinə ziyan və zərər deyənlər də olub, heç bir evindən çıxmaq istəmir. Hər kəs yerində. Deyir, ölsəm də deyir, canımı deyir, öz torpağımda qoyum. Çünki belə bir hadisə də olmuşdu iyulda. Yaşlı bir kişi öz gəlinlə nəvəsini göndərmişdi başqa kəndə, amma özünü qəlpə yarasından rəhmətə getmişdi. O yadımda da onu düzdürsən, özü təqdim də eləmişdilər ona. Yəni, nə yalan deyək, həqiqətən də öz xalqımda, öz millətimlə qürur duyuram. Azərbaycanımızı bölgələrə bölmürük. Ümumi Azərbaycanlıq deyirik və istənilən bölgədən, bugün sadəcə o zəng Tovuzdan gəlsin, mən bilirəm ki, eyni şücayəti Füzulilər də göstərir, eyni şücayəti Cəbrayılılar da göstərəcəkdir, eyni şücayəti inşallah Zəngilan bizdə olandan sonra Zəngilanlılar da göstərəcək artıq, yəni tam ərazim köçüb
yaşadıktan sonra yavaş-yavaş işğaldan torpaqlarımızı azad edirik və qaçqın və məcburi köşkünlərimiz azalır. Dünənləri qaçqın və məcburi köşkünlər komitəsindən gəlmişlər. Dedim, inşallah o gün olsun ki, siz işsiz qalasınız. Qaçqın və məcburi köşkün idarəsi olmasın. Sizi tamam başqa bir yerlərə işlə təminat olsun və bu komitə ümumiyyətlə ləğv olsun. Azərbaycanda belə bir komitə olmasın. Çünki nə qaçqınımız qalsın, nə məcburi köşkünümüz qalsın. Hər kəs öz evində, öz eşiyində, öz yurdunda olsun. Amin. Xoş arzulardım. Məncə olacaq, artıq az qalıb, biz bütün torpaqlarımıza qovuşacağıq və insanlar o həsrəti unudub, artıq xoş şeylər düşünəcəklər. Amin. Bizim SMM otağımızın elə bugünkü təqdimatçısı jurnalist Könül İbrahimdir. Könül, yeniliklərlə bağlı nə var bu sosial mediada? Yeniliklər o var ki, Xarici İşlər Naziri Ceyhun Bayramovun Twitter hesabı bloklanmışdı, amma bunun etirazlara səbəb olduğu üçün artıq Twitter onun səhifəsini aktiv edir. Yəqin ki, yenə də mənfur düşmələr. Əslində, çox şikayət olunur, yəqin ki. Dostlar, bax, İnstagrama daxil olsun, Firə Cəlilova rəsmi İnstagram hesabına və orada sualla sizə müraciət eləmişəm ki, bugünə kimi paylaşımlarınızla bağlı mənfur düşmanlar tərəfindən səhifəniz bloklanıbdır, ya sizin, ya deyək ki, ətraflar bloklananlar barədə istəyirəm məlumat bilim ki, çünki açıq deyəcəm, mənim özümün YouTube-um dünəndən açıldı, nəzərə tutulmuşdu, yanvar ayının 18-nə qədər blokda qalacaq, çox təəssüflənirdim ki, yanvar ayının 18-nə qədər heç bir paylaşım edə bilməyəcəm, amma sağ olsunlar, YouTube tərəfdaşlarımızla əlaqə saxladıq və səhifəmdən bloku 8 günə indirdilər və bu müddət ərzində dünəndən artıq YouTube-da da aktivəm. Odur ki, bugünə qədər olan bütün efir paylaşımlarımı artıq rahatlıqla, könül rahatlığına paylaşacağım. Paylaşan zamanda nələrə diqqət etməliyik ki, biz bloklanmayaq və bununla bağlı düşünürəm ki, gələn həftələrdə mütləq efirə bir təhlükəsizliklə bağlı bir şəxsi dəvət edək ki, bizə desin ki, görək biz necə paylaşım edək ki, bizim səhifəmiz bloklanmasın. Çünki bloklar əminəm sizdə saytlarda da olur, elə deyilmi? Bəli, olur. Şikayətlər olduqsa istər saytlar, istər sosial şəbəkələrin səhifələr olur. Digər bir məlumatı isə Müdafiə Nazirliyi yayıb, ermənilər Göranboy və Tərtər rayonlarının yaşayış məntəqələrini atəşə tutub. Yəni, ermənilər dayanmır, lakin bu bizi qorxutmayacaq və heç nəyi dəyişməyəcək. Biz yenə torpaqlarımızı azad edəcəyik. O, yenə də bax, bu mənfur düşmanlarımız sakit oturmur. İnşallah ki, bu onların atəşə tutduqları və eyni zamanda qanundan kənar istifadə etdiyi raketlərlə bağlı bütün bu ictimaiyyətə, dünyaya təqdim etdiyimiz materiallar artıq yetərli olar ki, axır ki, bizim daha balaca balalarımız, körpələrimiz həlak olmasınlar və dünya bu məsələyə bir mənalı yanaşmasın və artıq bütün dünya ictimaiyyət öz gözünü açmış olsun bununla bağlı. Cəbhədən də xəbər tutmalıyıq vaxtı-vaxtında. Vaxtaşırıq ki, görək hansı məlumatlarda dəyişikliklər nə olur, yeniliklər nədən ibarətdir və bizi sevindirən, bəzən isə istəmədən də belə kədərləndirən xəbərlər də olur. Çox gözəl Könül bir İbrahim xəbərimiz var. Bizə ətraflı məlumatlar gələcək, rəsmi məlumatlar. Çox gözəl bir xəbərimiz var. Özdə bu xəbəri Sputnik Ermənistan yayıb ki, ermənilər Xankəndini Nən qaçırlar, artıq 70% erməni. 70% erməni. Xankəndindən qaçır, yəni özlərinin paylaşdığı bu məlumatı. Bəli, Sputnik Ermənistan saytı yayıb, yəni özləri etiraf ediblər, belə deyək. Bundan başqa da yenə Müdafiə Nazirliyinin xəbərləridir ki, ermənilər yenə bizim yaşayış məntəqələrini atəşə tutublar. Tutmaqda da hələ davam edirlər. Yəni nə yalan deyək, mənfur düşmanların bax bu atdığı addımlar və bunu ictimaiyyət də görür. Yəni, əslində, onlar ictimaiyyətə özünü yenə də təcavüzkar olduqlarını tam bariz nümunəsini yaşadılar. Dünya susur buna. Lakin əsgərlərimiz onların cavablarını verirlər. Biz son günlər yayılan videolardan görürük. Yaralı əsgərimiz var idi, amma adı hələ açıqlanmayıb onun. O yaralı olsa da vətənpərvərlik ruhunda mahnılar oxuyur, onun yarasını sarırlar. Bəs topçumuz bir sağlam fotosu, Bəli. Necə qürur verici bir fotodur. Dünən hər kəs onu paylaşdı, bütün sosial media hesablarını hansı hesab açdım. Hər birində Vüsalın o möhtəşəm topun qarşısında olan görüntüsünü gördüm. Hətta valideynlərinin, jurnalistlərimizin aldığı müsahibəsini eşitdim ki, atası dedi ki, mənə gəlib deyəndə ki, evladımın şəkli orada, ata-ananın sosial media məlumatı yoxdur, deyən xəbərim yoxdur. Deyə görəndə qürurlandıq ki, bütün rayon, bax, bütün o ərazi hamısı Vüsaldan danışdı. Hətta bütün kənd qəsəbə fəxr edirdi Vüsala. Əslində, Vüsalın yaşı da azdır, 19 yaşı var. Yəni, bizim gənclərimiz artıq
yaşlarından fərqli olmayaraq, onlar öz qürur hissi yaşadırlar bizə. Ata, çox güzel bir söz var. Dedi, gördüm ki, topu necə idarə edir, necə istifadə edir. Çünki bu Rambo'dur, nədir bu? Yəni, bir Rambo'nu xatırladım. Öz oğlu üçün, yəni, gör valideyn, bax, bu valideynlərimiz bizim qurban olaraq, sizin hər biriniz, əllərinizdən öpürəm sizin hər birinizin ki, necə igid oğullar yetişdirmiş o. Bəzi yerə deyirlər, deyir, analar əbəs yerə oğlan uşağı dünyaya gətirmir. Oğlan uşağı dünyaya gətirərək biz gələcəyimizin əskərlərini yetişdiririk. Torpaqlarımızın müdafiəsi uğrunda dura biləcək igidlər bizi yetişdiririk. Elə hər birimizin övladımız bizim şərbətdə əzizdir, doğmadır. Amma torpaq da, qan da deyir olmalıdır ki, torpaqdan əgər canımız gedirsə, biz torpağımızda hansısa bir düşmən əsarətindədirsə, biz gecə yaxşı rahat yata bilməliyik. Bizim qızlarımız rahatlıqla gəlin duvaqlarını geyinib ailə qura bilməzlər. Bizim analarımız öz övladlarına verdiyi südü deyir, halal eləyə bilməzlər. Ona görə də torpaqlarımız mütləq olaraq düşmən tapdağından azad olmalıdır. İnşallah ki, tam Azərbaycanda olacaq. Devam edirik. Xəbərlərdə görək nə var, nə yox. Könül nələr hazırlamışsan bizə? Könül İbrahim sosial media otağımızdadırsa, demək ki, nəsə yeniliklərdən var. Məlumatlar var mı yeni? Var. Artıq Qarabağda daha 12 terrorçu məhv edilib. Yəni, bilirsiniz ki, ermənilər ön cəbhəyə muzlu işləyir. Adamlar, əskərlər götürüblər, yəni onlar özlərindən, öz əskərlərindən çox başqa ölkələrdən muzlu işçilər gətiriblər, əskər kimi onlar bizimkilərə qarşı döyüşür və artıq 12 terrorçu məhv edilib, bununla da məhv edilən terrorçu sayı 22-yə çatıb. O, nə gözək. Hətta dünənləri mən bir xəbər gördüm. Semin Pöqov yenə də ortalığa çıxıb, bir neçə müddətdə yox idi, sakitçiliydi, yenə də ortalığa çıxıb və Araiqla bağlı şəkil paylaşma etmişdir. Hal-hazırda ərazilərdə gəzdiyini və hal-hazırda Ermənistanın hansı bölməsində və ərazisində olduğunu qeyd edirdi. Əvvəl çıxış edirdi ki, Hadrut bizdədir, indi daha onun qarşısına o faktları qoyduqdan sonra ki, Hadrut sizdə yox, elə biz artıq onu azad etmişik, onunla bağlı heç bir paylaşma edib fikir vermişsə, sakitçilikdə o taxımdan. Nə Hadrutla bağlı bir səsi çıxır, nə ümumiyyətlə bizim azad etdiyimiz, işğaldan azad etdiyimiz torpaqlarımızla bağlı paylaşdığımız məlumatlardan Silmin Fəqov əksini sübut eləməyə çalışmır artıq. Artıq onlar da bilirlər ki... Dili kəsiblər. Aha, bəli. Bir dəfə Firə fikir verdin sənət adamlarının bu ərəfədəki paylaşımlarına. Yəni onlar bu dəfə deyə bilərik ki, onlar həm hər dəfəkinin əksini elədilər və fəal oldular sosial şəbəkələrdə. Düzdür, hamısı yox, amma həqiqətən deyə bilərik ki, Murad Arifin keçirdiyi flashmob çox yaxşı idi. Bəli. Artıq 652 min manat pul yığıb orduya dəstək üçün. O pul köçürənlər ona çekləri göndərir, o da çekləri sosial şəbəkəsində paylaşır. Bundan əlavə müğənni Mehin, daha doğrusu indiki aparıcımız, Vüsalın, məşhur Vüsalın təhsil haqqını öz üzərinə götürüb, o əskərlikdən qaydandan sonra müharibədən o təhsil alarsa onun təhsil haqqını Mehin ödəyəcək. Özü ödəyəcək, ay nə gözəl. Bax, bunu heç mən bilmirdim, bu xəbər mənə yeni oldu. Hətta dünənləri mən gördüm ki, Murad Arif və bir neçə məşhur aparıcılar ətrafına toplaşmışdı. Nəsə yeni bir kit hazırlayır yenidə, yeni bir ifa gəlir. Sosial mediasında özü şəxsən paylaşmışdı və inşallah uğurlu olsun deyirik. Yəni ki, dostlarımız neyinirsə etsin. Arifədə edilən, yazılan mahnılar, çəkilən kliplərin hamısı uğurlu olmasa da, amma məsəl üçün, onu gözəl uğurladın, hamısı uğurlu deyil. Ötən gün amma Xatirə İslamın Xan kəndinə qayıdır mahnısı çox paylaşıldı, çox bəyənildi. Sən də Xatirəyə salam verir. Yox, Xatirə unutmuşdum. Nə əcəb Xatirə İslamı niyə dəvət etməyə alıma gəlmir? Bəs sənin ciyər yəyin ki, məndən yaxşı yadıması aldın. Növbət həftələrdə mütləq Xatirəyə dəvət edir. Bir həftə öncə də şəhid ailəsini ziyarət etmişdi, paylaşım etmişdi. Bəli, hətta bildiyim qədərlə bir evin təmirini də demişdi, üzərinə götürmüşdü. Sərf etmirəmsə, Röya Ayxan bilirəm, yaşlı bir nənənin, Qazaxda olan bir nənənin evini təmir elətdirmişdi. Yeni ev tikdirmişdi, o ev hazırdır. Yəni, əslində çox sevinirəm ki, bax, deyirsiniz ki, bəzən bir çoxlar deyir ki, məşhurlar nə edir? Bax, məşhurlar bunu edir. Bəziləri göstərir, bəziləri göstərmir. Ruhi xanım, bizim biznes ledimiz, hasiliyatrisin rəhbəri də gördüm ki, ailələrə həm mobil hamamlar göndərib, həm də dünən bir videosuna rastlaşdım deyir. Gördüm ki, bir ana deyir ki, evlatlarımıza daha çox tütün məlumatları falan göndərirsiniz, ora içki, o bu. Amma mən istəyərim ki, onlara qoz, fındıq, çərəz göndərərsiniz. Gördüm ki, dünən Ruhi xanım töküb, deyir, o ananın arzusunu yerinə yetirək, mən çərəz göndərmək istəyirəm. Mühitdə böyük deyən, o da daha bir həssasdır. Odur ki, kim nə edirsə, bu dönəmlərdə hər kəsə dərin təşəkkürünü etmək istəyirəm.